13 sentyabr tarihinde biz yine de şehitler verdik. Allah bütün şehitlerimize rahmet eylesin. Allah gazilerimize şafa versin. Allah şehitlerimizin yakınlarına sabır versin. Ama onlar bilmelidirler ki, şehitler vatan uğrunda, şehadete yükselirler. Biz müharibə istemirik, istemirdik. Məhz buna görə 30 ilə yaxın müddət ərzində danışıqlar aparırdı. Məhz ona görə 2-ci Qarabağ müharibəsindən sonra Ermənistanla sülh müqaviləsi imzalamaq istəyirik. Ancaq əgər düşmən bizə qarşı təhribat törədəcəksə, biz layiqli cavabını verəcəyik. Və bugün Ermənistan yaxşı fikirləşməlidir. Ultimatum diliylə bizimle hiç kim danışa bilmez ve hiç kime de bel bağlamasınlar. Ben bir de demek istedim ki, bizi hiç kim ve hiç ne dayandırabilmez. Biz hakkın, adaletin, beynəlxalq hüququn tərəfdarıyıq ve öz ərazi bütünlüyümüzü qoruyuruq, qorumuşuq, bərpa eləmişik, bütün dünyaya gösterebilmişik ki, nəyə qadirik, güc yoluyla torpaqlarımızı azad etmişik. Ve bununla fəxr edir. Bütün Azerbaycan halkı, bütün dünya Azerbaycanları bununla fəxr edir. Şəhidlərimizlə, ordumuzla, hərbçilərimizlə fəxr edir. Ve bugün burada dalgalanan üç rəngli bayrağımız bizim zəfərimizin rəmzidir.